Mən bir terapist kimi məsləhət vermirəm. Çünki məsləhət çox vaxt başqasının qərarıdır. Kimsə belə et deyəndə bu sənin həyatın haqqında olmur. Bu onun təcrübəsi, onun qorxuları, onun baxış bucağıdır. Amma sənin hekayən başqadır. Sənin xarakterin, dəyərlərin, hisslərin fərqlidir. Birinə işləyən üsul başqasına zərər verə bilər. İkinci səbəb, hazır məsləhət insanın özü ilə əlaqəsini zəiflədə bilər. Xüsusilə də çətin dövrdə insan onsuz da özünü eşitməkdə çətinlik çəkir. Və həmin anda kimsə avtoritet kimi deyəndə boşan, sus, işdən çıx. Bəlkə də sən onu edəcəksən, amma sonra sual qalacaq. Bəs mən hardayam? Niyə? Yenə də içində rahatlıq yoxdur. Mən komanda rəhbəri deyiləm. Mən sənin yerinə qərar verən birini də deyiləm. Biz tərəfdaş kimi işləyirik. Mənim rolum sənə kömək etməkdir ki, nə hiss etdiyini anlayasan. Sənin üçün həqiqətən nə vacibdir, onu görə biləsən. Atacağın addımlar həqiqətən sənin olsun və sənə təhlükəsiz gəlsin. Çünki bu sənin həyatındır və hansı yolun sənə aid olduğunu yalnız sən hiss edə bilərsən.